Bugün qeyd etdik ki, 15 may tarixi təqvimdə mühüm hadisələrlə yadda qalıb. Bu hadisələrdən biri də Beynəlxalq Ailə Gününün olmasıdır. Və qeyd etmişdik, verilişimizin ikinci saatında maraqlı bir müzakirəmiz olacaq. Hər zaman deyirik ki, ailə kiçik dövlətdir. Hər bir şey ailədən başlayır. Təlim, tərbiyə, məsləhətlər. Ümumiyyətlə, çalışırıq hər zaman öz ailəmizlə məsləhətləşək və bir problemimiz olduqda belə arxamızda dayaq bilirik ailəni. Deyək ki, ailədən məhrum olsa da dövlət qayğısına məhrum olmayan uşaqlar da var. Bu uşaqların əksəriyyəti Sos Uşaq kəndində yerləşdirilirlər. Elə biz bugün Gəncə Sos Uşaq kəndinin pedaqoqunu verilişimizə qonaq kimi dəvət etmişik. Mətanət Həsanovanı. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir, təşəkkür edirəm. Çox önəmli bir misiyanı həyata keçirirsiniz həqiqətən. Çünki ailə sevgisindən məhrum olsalar da, dövlətin onlara bəxş etdiyi ailə sevgisindən bu uşaqlar məhrum olmurlar. Və biz də bugün fikirləşdik ki, məhz həmin uşaqların ailə dəyərlərindən danışaq ki, onlara necə aşılanır. Həqiqətən, hər kəsə çox maraqlıdır. Bunun üçün sizi bugün bura dəvət etdik. İstərdik ilk öncəli Gəncə Sos Uşaq kəndinin fəaliyyətindən danışasınız bizə. Təşəkkür edirəm. Bir daha sabahınız xeyir olsun. Bu günləri elə gözəl bir gündür ki, biz sizinlə çox gözəl bir gündə qarşılaşmışıq, doğrudan da. Biz artıq Sos Uşaq kəndləri olaraq hər il həmin bu tarixi 15 may ailə günü kimi qeyd edirik. Və bunu biz çalışırıq təntənəli qeyd eləyək və bizdə olan, himayəmizdə olan uşaqlara həmin ailə məfhumunu, ailə, uşaqların ailəyə olan ehtiyaclarını doldurmağa çalışırıq. Ümumiyyətlə, artıq ailə günü elə çox böyük tarixi yoxdur. Bu illəri 25 ili tamam olur. 1993-cü ildən, bilmirəm, bilirsiniz ya yox, 93-cü ildən bu qeyd olunur bayram kimi. Və biz Sos Uşaq kəndləri niyə bu günü qeyd edirik? Ona görə ki, bizim uşaqlar ailələrdə yerləşdiriliblər və biz uşaqlarımızı maksimum ailə qayğısı ilə təmin eləməyə çalışırıq. Kim olmayıbsa biz onları dəvət edirik bizim kəndimizə. Biz niyə kənd deyirik? Çünki o, bizim uşaqlar ailələrdə yerləşirlər. Həmin ailələr yanaşı, qonşu kimi bir kənd deyə fəaliyyət göstərirlər və təbii olaraq ki, biz icmaya inteqrasiya eləyirik. Yəni, bizim uşaqlar eynən adi ailələrdə necə, eləcə də yaşam tərzi sürürlər. Yəni, bir sözlə, uşağın bioloji valideyni olmaq və yaxud onu sonradan götürüb saxlamaq bunun arasında fərq yaranmır. Artıq sos kəndlərində onlara göstərilən qayğı nəticəsində onlar ana sevgisini, ata sevgisini hiss eləyirlər. Bəli, ana sevgisini hiss eləyirlər. Amma əfsuslar olsun ki, ata yoxdur ailədə. Bizdən biraz ailə strukturu başqa cürədir. Yəni, bir, demək, bilmirəm nə qədər məlumatınız var, ancaq bizdə həmin qadınlar işə götürülür ki, hansıların ki, uşaq sevgisinə, uşağa ehtiyacları var. Öz ailələri yoxdur və uşaq nəvazişinə, uşaq istisinə ehtiyacları olan qadınlardır. Və biz iki həmin bu komponenti birləşdirmişik. Sos Uşaq kəndləri olaraq, ümumiyyətlə dünyada bu belədir, sos təşkilatında. Harada ki, uşaq valideynə ehtiyacı var və valideynin uşağa ehtiyacı var. Yəni, bu adi qadınlar deyil. Bu, o qadınlardır ki, hansının öz evladları yoxdur və həmin o evlad istisini məhz Sos Uşaq kəndlərində tapırlar. Və uzun illərdə uşaq həssiyyətinə qalan insanların uşaqlarla qovuşması. Və bizim çox gözəl nəticələrimiz var. Ümumiyyətlə, biz ailə deyəndə, biz həmin ailə dəyərlərinə vurğuluyuruq hər zaman. Niyə? Çünki insanın xarakteri, insanın gələcəkdə özünü təsdiq eləməsi hamısı ailədən başlayır. İnsan gözünü açır, ailədə doğulur və hər bir insanın ailədə yaşamaq hüququ var. Bu, bizim hüquqlarımızdan biridir, özünüz bilirsiniz. Və biz çalışırıq həmin uşaqlarımızı ailə qayğısı ilə, ailə nəvazişi ilə və ən əsası ailə sevgisi ilə təmin edək. Və Sos Uşaq kəndlərinin dünyada lozungu belədir. Hər uşağa sevgi dolu bir ev. Bu, bizim lozungumuzdur. Mənim çox maraqlıdır. Bəzi yerlərdə müəyyən yaş həddi var ki, o həddən sonra artıq
sərbəst şəkildə uşaqlar həyata atırlar. Bəs sos uşaq kəndində necə? O ailələr hər hansı bir yaş məhdudiyyəti, il məhdudiyyəti var, yoxsa istədikləri qədər orada qala bilərlər? Yox, baxın, bizdə biraz hər şeyə yanaşma, özümüzün strategiyamız var birinci olaraq və bizim uşaq əgər bizim SOS təşkilatına qəbul olundusa, birincisi bizim özümüzün kriteriyalarımız var, qəbul kriteriyaları, hansı ki bu başqa bir mövzudur və bu mövzu üçün yəqin ki sizin üçün başqa bir veriliş lazımdır ki biz bunu açıqlayaq. Ancaq əgər o uşaq bizim kriteriyalara uyğundursa və biz o uşağı qəbul ediriksə, kəndə daxil olan bir gündən həmin uşaqla bağlı birinci qiymətləndirmə aparılır və o qiymətləndirmə nəticəsində uşağın fərdi inkişaf planı tutulur. Hansı ki il bə il təzələnir və uşaq belə deyək 15 yaşına çatanacan məqsədlər qoyulur. Bir illik məqsədlər, üç illik məqsədlər və uzun müddətli məqsədlər və bir komanda olaraq biz çalışırıq həmin o məqsədləri reallaşdırmaqdan ötürü. Təbii ki, 15 yaşına çatanda artıq uşaq müəyyən bir məqsədlərə çatır. Demək olar ki, faizin böyük hissəsini təşkil edir bu məqsədlər və uşaq tam olaraq həm həyati bacarıqlar, həm sosial bacarıqlar uşağa verilir və yarı müstəqil həyata hazırlıq mərhələləri aparılır ki, uşaq artıq 15 yaşına çatanda özü anlayır, həyatı dərk edir və özü ilə bağlı müəyyən qərarlar ala bilir. Və bu illər ərzində uşağın təbii olaraq ki, bioloji valideynləri ilə, bioloji qohumları ilə, əgər valideynlər yoxdursa da, bioloji qohumları ilə əlaqələr kəsilmir. Onlar ziyarət olunur, uşaqlar gedirlər də, onlar gəlirlər və bizim uşaqlar öz mənşəyini, öz kimliklərini tanıyırlar. Yəni, biz kimi sualına onlar artıq bilirlər cavabı və onlar artıq 15 yaşına çatanda bizdə Gənclər Evi layihəsi fəaliyyət göstərir. Gənclər Evi layihəsində onlar yarı müstəqil həyata qədəm qoyurlar və müəyyən proqram həyata keçəndən sonra onlar müstəqil insan kimi həyatlarına davam edə bilirlər. Uşaq evlərində 18 yaşdan sonra artıq onlar uşaq evlərindən ayrılırlar və özləri tək başına həyat qurmağa çalışırlar. Sizdə də belədir, yoxsa necə? Xeyr, bizdə elə deyil. Mən dediyim kimi 15 yaşından sonra uşaqlar gənclər evinə keçirlər və gənclər evində də yenə inkişaf planı davam edir və inkişaf planına əsasən uşaqların əgər orada proqram varsa da əgər, deyək ki, uşaq oxuyur. Biz təbii ki, ona dəstək oluruq və uşaq oxuduğu müddətdə bizdə yaşayır və fəaliyyət göstərir və yaxud da peşəyə yiyələnir. Əgər potensial imkan vermirsə təhsilini davam elətdirməyə, biz təbii olaraq ki, onu peşə yönləndiririk və bizim SOS uşaq kəndindən çıxanda uşağın artıq müəyyən məbləği olur, bank hesabı olur, bioloji valideynlərlə təması olur, kontaktı olur, hansından ki o gedir və onlar tərəfindən ola bilərsin ki, hər hansısa dəstək olur. Çünki biz bioloji valideynlərlə də işləyirik və onlarda valideyn bacarıqlarını formalaşdırmasında köməklik göstəririk. Və artıq yarı müstəqil həyatdan sonra uşaq müstəqil həyata qədəm qoyur. Bizim uşaqlarımızdan ailə quranlar var, işləyənlər var, oxuyanlar var. Düzdür, hələ bizim kəndimiz yeni 10 illiyini qeyd eləyibdir. Uşaqlarımız hələ indi-indi buraxılışa. Buna baxmayaraq, böyük nəticələr var artıq. Artıq böyük nəticələrimiz. Böyük deməzdim, amma nəticələr var. Bəli, qənaət bəxşdir. Bəli. Mənim üçün qaranlıq qalan bir məqam var. Siz qeyd etdiniz ki, SOS kəndində analar və övladları yer alırlar. Atalar necə? Bəzi atalar var ki, bəzi kişilər var ki, onların da övlad həsrəti var və onlar da övlad sahibi olmaq istəyirlər. Belə bir qadağa varmı, yoxsa istək yoxdur? Atalar və övladları və yaxud hansısa bir cütlüyü olsun, övladları dünyaya gəlməsin, uşaq həsrəti yaşasınlar və onlar sizə müraciət eləsinlər. Çox gözəl sualdır. Bilirsiniz, bu SOS təcrübəsində var, bu praktika var. Mən bir neçə ölkədə ezamiyyədə olanda orada, məsələn, var idi elə bir praktika. Harada ki, cütlüklər gəlirdilər SOS-a və orada uşaq himayəsinə verilirdi. Onlar orada fəaliyyət göstərilir. Hal-hazırda da bu var. Ancaq Azərbaycanda hələ bu praktika yoxdur. Ümid edək ki, növbəti illərdə olacaq. Həqiqətən də buna ehtiyac var. Şəxsən tanıyıram, bəzi insanlar var ki, heç evlənməyiblər belə. Onlar kişidirlər və uşağa yenə də ehtiyacı var və yaxud da ki, başqa səbkədə
ailədir. Ailənin uşağa ehtiyacı var, uşaq həsrəti var və onlar görə də onlar çıxış yolu axtarmaq istəyirlər. Bəziləri var ki, uşaqlar evindən uşaq himayəyə götürürlər və onların necə deyərlər yoxluğu tamamlanır, onların uşaq həsrətinin qarşısı alınır. Ancaq Sos kəndində də belə bir fəaliyyət növü var və onlar da gələcəkdə ümid edirəm ki, bax uşaq sahibi ola bilərlər, Sos kəndinin sakininə çevrilə bilərlər. Bir məqam da var. Siz qeyd etdiniz ki, övlad həsrəti çəkən qadınlarla da işləyirik. Elə məqam olur ki, qarşılaşmışsınız ki, həmin qadınlar yarıda buraxıb getsinlər. Yəni belə istəklə qarşılaşmışsınız. Bilirsiniz, biz qadınları işə götürəndə həmin qadınları onlar bir neçə mərhələdən keçirlər. Təbii olaraq ki, onlar elan verilir və onlar müsahibələrdən keçirlər, imtahanlar olunur və ən əsası psixoloq konsultasiyasından keçirlər. Orada çünki çox böyük bir məsuliyyət daşıyır bu vəzifə. Onlar stresə davamlı olmalıdırlar, çevik olmalıdırlar, qərar vermə bacarıqları olmalıdır və müəyyən sosial və həyati bacarıqları formalaşmış artıq insanlar olmalıdırlar. Olubdur, bəli, praktikada insanlar olubdur ki, artıq missiyası başa çatıb, bir nəsli buraxıbdır və tərk eləyibdir sosu. Ancaq bizim hal-hazırda işləyən analarımız çox gözəl, təravətli, mehriban, sevgi dolu bir qadınlardır. Hansı ki, bizim uşaqlara həmin sevgini verə bilirlər. Və uşaqlarımız həmin qadınların sayəsində, yəni biz bir komanda olaraq ofisdə çalışırıq, ancaq böyük məsuliyyəti və böyük nəticəni həmin o qadınların sayəsində uşaqlarımız əldə edirlər. Və düşünürəm ki, həmin qadınlarda bir çox analara örnəkdir. Hansı ki, bəzi analar var ki, hər kəsə şamil etməyək, təbii ki, istisnalar var. Bəzi analar var ki, övlad dünyaya gətirir, ancaq ona baxa bilmir. Hətta biz hadisələ xəbərlər tamaşaçılarımıza çatdırırıq. Onlar uşaqlarını tərk edirlər, sahibsiz buraxırlar. Bax, belə qadınlar onlara örnək olmalıdır. Həqiqətən də belə bir deyim var ki, insan yoxluğu bildikdən sonra varlığın qədrini bilir. Bax, o həmin qadınlar uzun illərdir bəlkə də uşaq həsrəti ilə yaşayıblar. Bəli. Artıq onlar uşaq sahibi olandan sonra, necə deyərlər, sözün əsl mənasında ona dörd əllə sarılırlar və uşaq nədir? Ona qayğı necə göstərilməlidir, diqqət necə olmalıdır, ona sevgi necə bəxş edilməlidir. Bax, bunu bilirlər və onu da edirlər. Və çox... deyirlər ki, də uşağı dünyaya gətirən yox, onu böyüdən də əsir ana. Bəli, düz, çox gözəl bir vurguladınız o sətir altı, onu bəli. Mən qeyd edirəm ki, uşağı dünyaya gətirməklə iş bəli, bitmir. Bəli. Uşaq dünyaya gələndən sonra o ailədə formalaşır və ailənin içində ola ola ailədə sevgi tapırsa, o sonra özünü də həyatda təsdiq edə bilmir. Hər şey başlanğıcı ailədir. Siz bayaqlarda gözəl vurguladınız ki, ailə kiçik dövlətdir. Doğrudan da bu belədir. İnsan, bizim uşaqlar sevgini həmin o ailədə tapırlar, düzdür. Mən keçmiş də olsa həmin bizim analarımızın analar gününü təbrik edirəm. Biz onu qeyd elədik. Və bu gün də bizim Sos Uşaq kəndində, Gəncə Sos Uşaq kəndində böyük bir tədbir var ailə günü ilə bağlı. Və bizim çox gözəl kəndimizin dostları var. İncəsənət insanları hansı ki gələcəklər və bizimlə bu tədbiri birgə qeyd eləyəcəyik. Bu bayramı birgə qeyd edəcəyik. Biz də çox istədik ki, həmin tədbirdə iştirak edək. Vaxt tapsaq. İnşallah. Bəli, ümid edək ki, biz də iştirak edəcəyik. Həqiqətən də mənim üçün çox maraqlıdır. Olmamışam birdənkiyə, ancaq olmaq istəyirəm. Biz həmişə deyirik ki, bizim qapımız hər bir insanın üzünə açıqdır və siz bizim kəndə gəlsəz görərsiniz ki, doğrudan da tam rahat bir şəkildə biz sizi qəbul edə bilirik. Hətta bizim, belə deyək də, qapılarımız hər zaman açıq vəziyyətdədir. Gələn insanların üzünə, bəli. Çox sağ olun, təşəkkür edirik. Bax, siz qeyd etdiniz, bizim əsas mövzumuz ailə dəyərləridir. Biz bugün əslində, belə deyək də, mövzuya fərqli də yanaşa bilərdik. Ancaq düşündük ki, bu istiqamətdə yanaşsaq daha doğru etmiş olarıq. Mənə çox maraqlıdır. Ailə dəyərlərini həmin xanımlar uşaqlara necə aşılayırlar? Onlar üçün hazırlanmış xüsusi proqramlar olur ki, sizin tərtib etdikləriniz o istiqamətdə, necə ki, biz məktəbdə dərs keçəndə proqram üstündən keçirik həmin dərsləri. Onlar da elə aşılayırlar. Yoxsa elə özləri ailəni necə bilirlər, necə duyurlarsa, məhz uşaqlara da elə aşılayırlar. Aha. Deməli, hər bir insan öz yaşadığı ailədə formalaşdığına görə
ailə modelini helə başa düşür. Düzdürmü? Hərəmizin bir ailə modeli, fərqli baxışımız var ona. Təbii ki, həmin qadınlar da, həmin işçilər, ümumiyyətlə kim işləyirsə SOS uşaq kəndi təşkilatlarda, onlar ailə modelini öz ailə modeli ilə müqayisə edirlər. Ancaq bizim kəndə daxil olan işçilər, məsələn, mən hər zaman bir sözü vurğuluyuram ki, SOS mənim üçün bir məktəbdir. Mən SOS təşkilatında işləyəndən həyata da baxışım dəyişibdir. Ümumiyyətlə, başqa cür düşünürəm və başqa cür görürəm, başqa cür analiz edirəm və başqa cür qərar verirəm. İnsan təkmilləşir. Müxtəlif həyat hekayələri, müxtəlif insanlar, müxtəlif bölgələrdən gələn uşaqlar, bölgələrdən gələn qadınlar və çox acınacaqlı da olur, sevindirici də hallar olur. Ancaq işimiz stres tələb edən işdir. Bizim qadınlar da öz bizə işə qəbul olanda öz ailələrində necə tərbiyə alıblar, necə görüblər, necə bu baxış olubdu, eləcə də yanaşırlar. Ancaq bir komanda olaraq biz, psixopedagoji heyət olaraq, belə deyək, biz həmin ailəyə hər zaman dəstəyik. Həmin qadınlar müxtəlif mövzularda təlimlərdən keçirirlər. Baza təlimləri biz buna deyirik. Həmin təlimlər vasitəsilə onlar puxtələşirlər və praktikada bu, bunlar üçün çox gərəkli olur. Bəli. Və həmin qadınlar məvacib alırlarmı? Təbii ki. Bəli. Bəs bir qadın neçə uşağa təlim, tərbiyə verə bilir? Bizim, deməli, SOS modeli olaraq ailədə, deməli, bir ev bir ailənindir. Həmin evdə ana yaşayır, ona dəstək olan bir gündən bir xala gəlir ev işlərində və başqa işlərdə yardımcı olur və ailədə 6-7 uşaq məskunlaşır. Həmin uşaqlar qadına ana deyir və həmin ana uşaqlarını öz evladı kimi yaşayır. Uşaqlar da bir-birlərinə bacı qardaşlar. Bəli, bioloji bacı qardaşlar ayrılmırlar, həmin ailədə məskunlaşırlar. Ancaq ondan fərqli olaraq SOS bacı qardaşlar da, həmin ailədə yaşayan uşaqlar bir-birinə SOS bacı qardaşlar. Yəni, SOS heç sözü götürək qırağa. Bacı qardaş kimi yaşayırlar bir evdə. Yəni, müxtəlif yaş kateqoriyaları. Müxtəlif yaş kateqoriyaları, bəli. Biz çalışırıq ki, orada həm gender balansı qorunsun, qızlar, oğlanlar və yaxud da say düzgün olsun və müxtəlif yaşda olsunlar, ailədə balaca uşaq da olanda böyüklər ona necə nəvaziş göstərir? Eynən ailədəki kimi. Bir sözlə, bütün məqamlara, bütün incə detallara toxunulur, fikir verilir və hər bir çətinlikdə də siz onlara dəstək olursunuz. SOS uşaq kəndləri başqa hansı bölgələrdə fəaliyyət göstərir? Sadəcə Gəncədə mi yoxsa? Azərbaycanda Gəncə və Bakı. Bəli, Gəncə və Bakıda. Əslində, mövzumuz çox geniş şaxəlidir. Mənə çox maraqlıdır. SOS uşaq kəndi və uşaqlar evi. Bunlar tamamilə başqa bir məqamlardır. Bax, SOS uşaq kəndinə uşaqlar necə yönləndirilirlər? Kimlər tərəfindən yönləndirilirlər? Hər adam gəlib, orada qala bilər, müraciət edə bilər, yoxsa hər hansı bir qurumlar tərəfindən mi yönləndirilir? Bu sual sözün düzü mənə ünvanlanmış bir sual deyil və mən ona biraz səti yanaşım. Çünki bizdə onun sahəsinə uyğun mütəxəssislər var və düşünürəm ki, onlar daha dolğun cavab verərlər. Ancaq bizim SOS uşaq kəndinə daxil olmaq qaydalarımız icra hakimiyyətinin qayımlıq şöbəsi ilə insanlar əlaqə saxlayır, əgər ehtiyacları varsa. SOS uşaq kəndində fəaliyyət göstərən digər layihələr var. Qısa müddətli qayğı layihəsi, hansında ki, valideynlər uşaqlarını hər hansısa bir çətin vəziyyətdə yerləşdirmək imkanı olmadığında qısa müddət ərzində yerləşdirilir və sonra təbii olaraq ki, həmin uşaqlar ailəyə qaytarılır. Ondan sonra bizdə var Günərzi Qayğı Mərkəzi, harada ki, uşaqlar səhər saat 8-dən axşam saat 8-ə kimi baxça deyirik biz ona. İntihası biraz sadı uzadılmış baxçadır. Gənclər evi layihəsi və ailə əsaslı qayğı layihəsi. Uzun müddətli qayğıya müraciət etmək üçün icra hakimiyyətlərinin müvafiq şöbələrinə insanlar müraciət edirlər və biz də rayonlarda təqdimatlar edirik bu mövzularla bağlı. Mən özüm üçün maraqlıdır. Sizdə SOS uşaq kəndində məskunlaşan uşaqlardan ən balacasının neçə yaşı var, ən böyüyünün neçə yaşı var hal-hazırda?
ən böyük uşağımızın hal-hazırda gənclər evində saysaq, hardasa 20 yaşı var. Bəli. Fəaliyyət göstərir, təhsil alırlar. Neçə ildir SUS uşaq kəndinin sakinidir? 3-4 yaşından bizdədir. Artıq 10 ildən artıqdır ki, deyək ki, bizdə olan uşaqlar var. Və ən balaca uşağımız körpədir hal-hazırda. Heç ümumiyyətlə, SUS layihəsi belə düşünür ki, gələcəkdə yaşlılar üçün də belə bir layihə düşünsün. Mənə çox məlum. Çünki uşaqların deyirik ehtiyacı var ailəyə. Ancaq yaşlıların da bu cür ortama ehtiyacı var. SUS uşaq kəndləri valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün bir qurumdur. Yaşlılar haqqında mən hal-hazırda... Yəni, belə bir layihə fikirləşir. Xeyr, hal-hazırda düşünmürəm ki, belə bir fəaliyyətimiz olsun. Ancaq biz valideyn himayəsindən məhrum olmuş uşaqlarla çalışırıq, onları ailə qayğısı ilə təmin edək. Bəs yaxşı, xanımlarla ki, çalışırsınız, o xanımlarda yaş məhdudiyyəti olur ki, müəyyən yaşdan sonra onların işə qəbulu dayandırılır sizdə. Bəli, bizdə analar var ki, hansı ki, 60 yaşını doldurublar və biz onları təqaüdə yola salmağa çalışırıq. Çünki, yenə dediyim kimi, işimiz çox məsuliyyətli, çox çətin və bir nəsil böyütmək üçün oradakı 6-7 uşaq var. Həmin o 6-7 uşağı böyütmək üçün çox böyük bir qayğı, çox böyük bir diqqət, səy, zəhmət tələb olunan bir işdir və həmin qadınlar artıq təqaüdə gedəndə yenə də həmin o uşaqlarla əlaqələrini, bağlantılarını üzmürlər və yenə də o uşaqlara analıq etməyi unutmurlar, analıq edirlər və uşaqlar təbii olaraq ki, bağlantı o qədər güclü olur ki, uşaqlar həmin anaları axtarırlar. Mətanət xanım, SUS kəndinin sakinləri ilə bağlı statistik göstərici varmı? Nə qədərdir sakinlərin sayı Gəncədə? Gəncədə statistik sayı var, ancaq onu yenə deyirəm, o artıq digər mütəxəssislərin işidir. Siz səlahiyyətinizdə olan məsələ deyil də? Mən ancaq pedagoji sayı haqqında danışa bilərəm sizə. Biz bəhs etdik, ailə dəyərlərindən bəhs etdik. Həqiqətən də xoşa gəlməz hadisələrdən bəhs etdik. Bəzi valideynlər var ki, onların əməlləri belə insanlara baxıb onlar örnək götürməlidirlər. Bəs yaxşı ailələr də var, mükəmməl ailələr də var. O ailələrlə, SUS uşaq kəndində məskunlaşan ailələrin heç oxşarlığı varmı? Onu əvəz edə bilirmi haradasa bir nüansda olsa? Haradasa bir məqamda da olsa onu əvəz edə bilərmi? Yoxsa elə əsas ailə ilə, bütünlüklə fərqləri var ailə modelinə? Bilirsiniz, burada biraz mübahisə olunacaq mövzularda ola bilər. Ancaq biz SUS uşaq kəndi olaraq çalışırıq uşaqlarımızı həmin o tərbiyə edəndə dəyərlərə üstün verək. Haradakı dürüstlük var, haradakı sevgi var. O sevgi sözün altından mən cız çəkirəm. Çünki bizim lozunqumuzda hər uşağa sevgi dolu bir ev deməkdir. Haradakı məsuliyyət var, haradakı çalışqanlıq var, əmək var. Və bizim uşaqlar, SUS uşaq kəndi onların evidir. Onlar orada yaşayırlar. Ancaq icmaya inteqrasiya olunurlar. Necə? Onlar icmada təhsil alırlar. Hansı ki, adi ailədə bizim, sizin uşaqlarımız kimi adi məktəbə gedirlər, adi baxçaya gedirlər, musiqi məktəbinə gedirlər, idmana gedirlər, yaradıcılıq mərkəzlərinə gedirlər. Bunların hamısı SUS kəndinin tərkibindədir. Xeyr. Biz icmaya inteqrasiya olunmuşuq və bizim uşaqlarımızın icmada çoxlu dostları var. İcmadan olan bizim kəndin dostları var, hansı ki gəlirlər, bizə baş çəkirlər, uşaqlarımız onların evinə qonaq gedirlər. Orada ailə modeli ilə tanış olurlar və onlar artıq ailə modelində olan şeydir, başa düşürlər. Bilirlər ki, ailənin özünün qayda qanunları var, ailənin özünün tələbləri var, ailənin özünün ənənələri var, ailənin hər bir ananın ailəyə yanaşma başqadır, fərqlidir. Hər uşaq artıq elə böyüyür və təbii olaraq ki, gələcəkdə öz ailəsini yaradanda o artıq bu gördüyü ailə modelinə istinad edərək də davam edəcəkdir. Bəli, bu yanaşmada, bu da mütərəqqi addımdır. Həqiqətən də insanların həyatında sizinlə artıq yarım saatdan çox bir müddətdə söhbətdə olduq və geniş şəkildə SUS uşaq kəndinin nələrə qadir olduğunu anladıq. Düşünəm ki, tamaşaçılarımızla mənimlə həmfikirdilər.
Və SOS Uşaq Kəndinin də insanların həyatında böyük rolu var. Bu danılmazdır təbii ki. Ailələrin qurulması, uşaqların sevgiyə, siz dəfələrlə sevgini qabartdınız və onu altından xətt çəkdiniz. Həqiqətən də hər bir insanın bu həyatda sevgiyə ehtiyacı var. Ailədə, dostluq münasibətləri də, bütün münasibətlər elə sevginin üzərində qurulur. Sevgisiz bir həyat mövcud deyil. Ümumiyyətlə, bəzi uşaqlar var ki, elə gerçək ailələrində böyüsələr də ailənin nə olduğunu uşaqlara aşılamayıblar. O uşaq hər zaman ata və ananın münaqişəsini görür. Bəli. O uşaq evdə hər zaman uşağın eşitməyəcəyi sözlər eşidir, təhqirlər eşidir. Psixoloji durumu çox ağır vəziyyətdə böyüyür və gələcəkdə çox təəssüf olsun ki, onun qurduğu ailədə də çox yaxşı olmayan addımlar atılır yenə. Çünki uşaq görüb götürdüyünü artıq icra etməyə başlayır. Mən istərdim sonda bax belə ailələrə. Uşağına sevgisini əsirgiyən, ailə dəyərlərinin nə olduğunu aşılaya bilməyən ailələrə son olaraq sözünüz nə olardı? Bilirsiniz, hər cür ailələr var. Natamam, tamam, xoşbəxt, bədbəxt, küskün bir-birindən ailələr. Təbii olaraq ki, uşaqlar həmin ailədə tərbiyə alanda, əgər ailədə həmrəlik yoxdursa da, həmin uşaqlar travma ilə böyüyürlər. Və o travma onların həyatı boyunca onlarladır. Əgər bizim uşaqlarımız əgər hər hansısa bir travma ilə bizə qəbul olunurlarsa, bizə daxil olurlarsa, biz çalışırıq həmin o uşaqlarla, xüsusi, yenə deyirəm, inkişaf planına uyğun olaraq hərəkət edirik. Düzdür, tam olaraq onu belə deyək də, götürməsək də aradan, çalışırıq həmin uşaqlardan diqqətimizi, qayğımızı, sevgimizi əsirgəməyək. Və valideynlərə, bilirsiniz, ümumiyyətlə siz televiziyanın çox böyük rolu var. Siz əgər ailə ilə bağlı, valideynlərin güclü olması ilə bağlı, valideyn bacarıqlarının aşılanması ilə bağlı marifləndirmə işləri televiziyalarda aparılsa, insanlar ola bilər, təhsilsiz insanlar ola bilər, ola bilər insanların psixoloji durumları yerində olmayan insanlar ola bilər, hər cür insanlar var. Və əgər hər hansısa bir insana biz dəstək ola biliriksə, marifləndirmə işi apara biliriksə həmin insanlarla, demək biz orada ola bilər ki, hər hansısa bir işi apara bilərik. Səbir arzuluyuram bütün ailələrə, bütün ailələrə düzgün seçim etməyə arzuluyuram ki, bir-birini valideynlər tapanda onu bütün ömürləri boyu daşısınlar o ailəni. O ailə yarımçıq qalmasın ki, uşaqlar da həmin o travmaları almasınlar. Çox sağ olun, siz təşəkkürümüzü bildiririk, dəvətimizi qəbul etdiniz, bugün bizimlə həm söhbət oldunuz. Və əziz tamaşaçılar, elə bu minvalla da biz sizinlə sağollaşırıq. Ailə müqəddəsdir, ailə dəyərlərinə, ailə sevgisinə sadiq qalmaq lazımdır. Bəli, ailənizin dəyərini bilin. Hər zaman deyirik ki, sevin, sevilin və sevdiklərinizin dəyərini bilin. Bugünlük bizdən bu qədər. Növbəti efirlərdə görüşmək ümidi ilə özünüzdə müğayət olun. Sağ olun, salamat qalın.